Siedem, ale się filmuje. Salam Ata. Yaxşısan inşallah. Hacı yorulmayasın. Allah ömür versin. Yaxşı olsun. Hacı bu bitkilərin dərmanlarından deyəsən. Bəli, hətmən. Məkkə çayıdır. Çay turşudur, Məkkə çayıdır. Qana duruldar, qəlbi qıvrəndirər, damarı açar, səhtən qabağın olar. Kəbədə çərbə yaxşı olar. Şüvərən nə üçündür? Şüvərən də bədənin hərarətini alar, bədənin buxarını alar, bədənin qızışmasını alar. Bu da elə kəbədə çərbə yaxşı olar. Əzəlim xidməti bağ saadəti var, bu da küncüddür, bu da qanı çoxaldar, baş gecəllənməyə qoyar, ürək sıxıntı aradan aparar. Adamlar ki, zəif burniyadır, onun burniyasını çoxaldar, bu cür də. Bu da aloveradır, buralar üzə, xusta, turşa, ləkə, xala, təpxala, yanıqa, kəbədə. Bir də xustunu tələşləriniz ana, qarçınız ana yaxşılar. Canım sizə desin. Hacı neçə ildir burada fəaliyyət edirsiniz? Mən Xudurdan 28 ildir xidmət istəyirəm. Yox, gözəl. Ay Allah tövfik versin. Olacaq inşallah. Çatdım sizə kömək edəsin. Təbrizin başmaq bazarı. Salam Hacı, yorulmayasın, yaxşısınız inşallah. Başmaqlarınızdan deyəsiniz bizə, cinsiləriz, hara toğlu dedi, harada düzəli ne bilər? Bir de fənli bəyan yoxdur, bir dənə bir ayda həm pərramızdan baxın. Bir dənə deyin ya, at qonu film. Müzik
Güzel ki hamı hangi olursa. Baba istirahat gününde var. Gördü yok demeyen bir o belde de. Adam şehre yemez, soğukun tarifi yemez. Yok ki.